Rusiyanın TASS dövlət agentliyi xəbər verir ki, 6 xəstə Irkutsk regional psixiatriya xəstəxanasından qaçıb. Biqaz musavat koma istinadən bildirir ki, onlardan biri gecə növbətçi həkimin boğazına nə məlum bir əşya dirəyib və açarları verməsini tələb edib. Hüquq mühafizə orqanlarının əməkdaşları qaçaq xəstələrin axtarışını davam etdirir. Təs bildirir ki, qaçaqanlar 19-28 yaş arasında olan şəxslərdir. Agentlik xatırladır ki, 2019-cu ilin dekabr ayında Çitataqı Kandinski Psixiatriya Xəstəxanasında məcburi müalicə alan 2 iki xəstə ikinci dəfə tibb müəssisəsindən qaçmışdı. Prokurorluq Psixiatriya Xəstəxanasının rəhbərliyini təhlükəsizliklə bağlı ciddi nöqsanlara yol verməkdə suçlamışdı. Belə ki, xəstəxanaya mühafizə xidmətindən istifadə etməmişdi. Halbuki belə xəstəxanalarda mühafizə xidmətinin olması mütləqdir. Bundan əlavə, müəssisə mühəndis və texniki təhlükəsizlik vasitələri ilə də təchiz olunmamışdı.